xoş geldin Ayval Ali. Sabahın xeyir olsun. Sabahınız xeyir, necəsiniz? Nəhayət ki, neçə vaxtı, əvvəlki verilişlərimizdən də hətta biz Balaylı ilə axır ki, biz bir ortaq məxrəzə gəlib bir verilişə gələ bildik. O birisi verilişlərimizdə də indi məclislər də başa düşmək olur. Balaylı bütün günü maşallah xalqın sevimlisidir. Hər bir məclisdə hər kəs Balaylını görmək istəyir. Ona görə hər dəfə danışırdıq, Balaylı deyirdi, valla ülvü çatdırmıram, valla çatdırmıram, inşallah vaxt olan kimi gələcəm, qismət bu günəymiş. O vaxt bu vaxtı. Gözəl verilişdir, maşallah. Bu havası da geçəndir. Öz mətbəxtdir. Özə pozitiv, mətbəxtdə də səhəzim. Düz yiyən adam deyirəm, amma əsas odur ki, rahatlığım var. Əslində sən daha çox yiyən adam olmalısan da, çünki məclis adamları hamısı yiyən adam olurlar. Yox, mən... Belə yemək ilə çox arası olan adam deyirəm, dünya ərzində bir dəfə yemək yiyərəm, biraz da kökəlmək istəmirəm, ümumiyyətlə özüm istəmirəm kökəliyim. İstəsən kökəliyim. Özümü təsəbbür edə bilmirəm də, yəni belə kök olum, mən özümü görmürəm. Necə mən özümü arıq görmürəm? Bir dostum var, ağam Murad, o deyir, mən səni görmürəm. Oğullayam ağam aşağı. Deyirsən ki, məsəl üçün, filan gün istəyirəm, bir dənə klip çəkim, deyir, mən görmürəm. Allah uzaq eləsin, məsələn, saçımın tökülməyini, həmişə saçımı çox saxlayıram da, o səndə də elədər. Yəni, əslində, ən çox xoşuma gələn saç düzümü səndəkidir. Sadəcə olaraq, meyqanadam onu eləsən. Amma saçımız düzdür də, sizi. Hə, düzdür saçım, amma vurulur saçım eləncə. Amma sən belə saxlasan, məncə daha bir dənə yerini götürərsən. Eləyəcəm inşallah. O bir dənə bu bizlər yatdan çıxsın. O belə elədiklərini. Sən də elə saxla, duet eləyək. Buruqbaş duet bir dənə. Duetin adını qoyaraq buruqlar. Buruqlar. Bəyək deyirsən ki, mənim Bakılım yerim Məştağa. Hədə, gəlmiş üçün üçün Məştağa, Məştağa, torpağdır. Ağamirzə o gün biz düşmüşdü üstümə. İndi də Balaylı gəldi, birləşəcəklər, düşəcəklər. Bilmirdi. Hacı bizim üstadımızdır, buradan salamlayırıq onu. O cümlədən də hamını salamlayırıq. Səhər-səhər biraz dedik, güldük ki, pozitiv olaq, yaxşı olaq.